Həm hamburumuz çox olacaq, məhsulumuz bol olacaq, həm də əl əməyindən az istifadə olacaq. Sonra başqa balıq əməyindən. Pambıqçılar. Pambıqçılar. Bu texnologiya cənab nazir. Həqiqətən də yaxşıdır. Biz də baharda bu torpağın hazırlanmasından, əkilməsindən tadım digərməsinə kimi yaxşı texnologiyadır. Hal-hazırda yəni bizim burada sahələr yox. Yəni bu sahələr böyük sahələrdə bunu aparmaq effektivdir və nəticəsi gözəl alınır. Burada da götürür. Həm suya qənaət olur. Həm ələmə, ələmə. Yəni suya qənaət olur. Məsudalıq da olur. Hər bir şey siz Nətəcə əsas bu ağır torpaqlara həyə. Bu təfiqə biz birinci də günündən, şunundan, bağlı eləmə olasınlar. Bu tətbiqlə, bu texnologiya ilə Allah qoysa alaqlardan bizim torpaq üçün cavab. Sofraya qarşı yenə gəl xəstəlik zərər verici olarsa, bunlar termon qutular qoyurlar. Yəni onlar əvvəlcədən məlumat verir ki, sinayətlənmə var. Onu qiymətləndirir iqtisadi ziyanlı hətta yəni, bu drone vasitəsilə birbaşa dronumuz var da. Dronumuz indi hazırlığında da bəli, yəni onu gəlməli. Bizim yerdə bu. Sonra torpaq qaysaq. Здесь большое спасибо вот там да это Азербайджан президент Ильхам Алиев и наш хорошо политик поделился, что шанс были. Азербайджан приехала, с вами сотрудничество. Большое спасибо, президент. Второе, тоже большое спасибо вот там наш министр Имран Мале дает нам хорошо условия, что мы здесь можно быстро и это хорошо поселить наши семена. И для нас очень хорошо сотрудничество, поддержка. Спасибо большое. И спасибо вот там наш азербайджанский народ, какой гостья любимая. И очень хорошо, добрый. И большое спасибо. Мы обязательно, что это сотрудничество, новые технологии, новые управления, новые семена, что получается новые 1 гектара не меньше 5 тонн. Что не мы, 5 тонн, да, чтобы, и дальше мы хорошо, вот там друг друга сотрудничество. Большое спасибо вам. Спасибо вам большое. Спасибо вам. Sonra hansı fermerlərdən? Şəhərlərdən. Şəhər rayonlarından gəlmişəm. Şəhər Qoğan kəndi, Qarlazar bələdiyyəsindən. Bu sektor əsasən. Bu illər 15, o işdə 16. Keçənləri də keçən o sektora keçmişdi. Məsuldarlıq. Məsuldarlıq 35. Keçən keçən. Amma bu innovasiya üçün siz məlum olur ki, biz burdan daha çox mənfəət əldə edəcəyik. Ən azı 5. Çünki bu becərməni bu sahədə ki, məsələn, bir qənədli biz məsələn iş aparırsa, iki qənədli olacaq. Məhsulları 35 dolar 70 sent. Daha çox bəli, iki dəfə çox məhsul götürəcək. Çox əhəmiyyətlidir. Biz çox faydalı olacaq. Az əməklə çox mənfəət əldə edəcəyik. Az əməklə, az xərclə. Az xərclə çox mənfəət əldə edə biləcəyik. Ona görə də
şəxsən ölkə başçımıza bəssən, biz öz minnətdarlığımızı bildiririk ki, Qara prezidentin göstərişidir. Bəli, bəli. Bəli, biz o sərəncamlara qoşulur. Mən elə gəlir ki, indi cəmaat deməyə başlasın. Axırı gəlib çatmışıq biz bu kooperasiya sisteminin yaradılmasına. Kooperativ bu kooperasiya sisteminin təşkil olunmasında 1 hektar, 50 sot, 60 sot, 2 hektar yerlə bu innovasiyanı biz əmələ gətirə bilmirik. Bizə heç olmasa hər adama, hər sahibkərə minimum 30-40 hektar torpaq olsa bu innovasiyanı gəldəcək, yaxşı olacaq inşallah. Sizə çox minnətdarıq ki, bu sayədə bizə yardımcı olursunuz. Ölkə başçımıza da bizim salamımızı yetirin. Yəni, bizim sahibkərə salam. İlham əlim diyor ki, fikri mən baxdım bayağı sahib, oradakı sahəyə. Yaxşıdır, şeydir. Sizdə keçən nə qədər idi? Məndə məhsuldarlıq, deməli, 35 hektara, 135 hektara, 30 hektarı kürnəmirlər idi. Varsa olsun, nəmrət ufaq edilər. 94 ufaq edilər. Avropa qəşək pahalı. Bu yaxşı sudur. Bunun ən yaxşı cəhəti mənə xoşuma gələn odur ki, bitki sıxlığı çox olur. Sonra o salafan ki çəkilir sahəyə, orada cənab nazir, alan çıxa bilir. Bir də nəmlik saxlayır. Nəmlik saxlayır. Bunu gəlib bostan əkirlər, darbuz əkirlər, bu patlaşa baxırlar. Onlar təxmini ona analoji bir şey. Ona uyğun bir əkirlər. Ta qarpız dərli qutarlığına qədər plönka qalır orada. İndi dünya inkişafa doğru gedir. Biz də bu həm də gəlirliyi artıracaq. Əlbəttə. Aydı, siz termirlər buradasınız. Bəzən indi biz oxuyuruq. Bəzi şəxslər deyə, ağzı görsək, dırnaq arası ekspertlər. Deyirlər ki, pambıq sərfəli. Pambıq necə? Mənim sərfəlidir. Pambıq, xiyarə əkirsən, badımdan əkirsən, qalırsan bazarların əlində. Amma bu pambığın bazarı başının üstündədir. Eğer məhsulu yetişdirmirsən, kafana qoyub pulu alırsan. Keçən ilərin 90 ton pambıq vermişəm, 60 ton. Hadasa müəllim. 21 min əmək haqqı vermişəm damadır, o da qazaşdır, o da zaman. Əlbəttə, neçə 14 min, 15 min də şəxsən özümə qazaş qalır. Subsidiya əlavə? 9 bir yerdə də qazaşdır, subsidiyanın bir yerdə. Sizdə Azərbaycanda bu pambığı ən çox əkərlər. Bəli. Hamdır da çox pulu mənim. Qazanırsınız və maaş verirsiniz zaman. Çox maaş verir. Özə mən bir brend layihəm var. Bizdə daha adamlar gətirib işlətmir. Mən adam deyək ki, bir ailəyə 5 hektar yer verir. Özü becərir, özü verir. Haqqını alır, hektarına 600 kilogram buğda verir. Əlavə də qazancdan 5% olaraq axırda hesablaşır. Deməli, 37 min manat hələ şərklərim də var. Onların pulu verəndə subsidiya aldı. Tək özü, 100 minlərə, 2 olmamı özü, indi bu sistemlə, amma bir şey deyir, 200 min olacaq. Mənə cənab lazım, bu pambıq ortalığa çatıldı, ölkə prezidenti təşəbbüsünə çıxış elədi, ondan qabaq qazanırdıq, onda da qazanırdıq, amma belə deyir, ya bir livadan mənə keçərdir. İndi dedi, bunda Santa Feza, böyük maşınlar, qara maşınlar alır o. Həm subsidiya var, həm dəstək var, kifayət var. Bir şey ki, cənab nazir var, doğrusu ilə deyim. Daha bir 10 il bundan qabaq, mənim bir dostum, yüksək vəzirət dostum, mənim ki, əxas verəm. O pambığı əkmək, taxıda əkmək, onu suyu verə bilmək. İndi götürürük biz Sabrabad İcra Başçısına, Əkürdən İcra Başçısına zəng edib, qarşı birbaşa özünə zəng edib. Məlim, torpaq olsun pambığı. Yox, su problemi olanda, problem olanda. O pambısı da başçı, icra başçısına zəng edirsə, o da tədbir görürsə və yaxud o istiqamətdə müəyyən iş görürsə, da bundan yaxşı olur. Problemimiz yox, qalmaq. Ona görə kooperativlər yaradır. Kooperativlər yaradır. Fermerlər birləşməlidir, bəli. Az torpaqlara bu işi təhdik eləmək mümkün. Biz indi hər bir şeydə onu təhdik çəkir. Asibədir abi. Kooperativ yaradır. Ona görə də biz sahələri yaradın, biz də kömək edirik, dövlətimiz kömək edirik. Başqa kimi sözü var? Buyur, gəl.
Çin texnologiyasının respublikamızda tətbiq olunması ilə pambıqçılıqda böyük uğura imza atır. Təkcə Çin deyil, həm Türkiyə var, indi Türkiyədə var belə anda, sonra tərtərdə Yunan da var. Həm Yunan, həm biz bu texnologiyanın üstünlüyündən demək istəyərdim. İlk növbədə sahələrdə tam və gümrah çıxışının alınmasına nail olunur. Əsasən bu bölgələrdə torpaqlar yüksək qaysaq bağlamaq malik olduğuna görə istifadə olunan texnologiya nəticəsində sahələrdə tam və gümrah çıxışının alınması təmin olunur. Bu əsas pambıqçılıqda birinci faktor. Əgər sahədə tam və gümrah çıxış almışıqsa, vaxtında gələcəkdə bol məhsuldarlıqdan söhbət gedə bilər. Eyni zamanda sahəyə nəzər salandı. Üzr istəyirəm, mən agronom çalışıram. Ümumiyyətlə, bu sahələrdə demək olar ki, bitki sıxlığının artırılmasına birbaşa nail olunur. Demək, cərgə arası 90 cm olmasına baxmayaraq, lentvari səpindən asılı olaraq bitki sıxlığını artıraraq məhsuldarlığa nail olunur. Biz indi birlikdə, bizim ekspertlər, kənd təsərrüfat nazirliyini, burada hamının imkanı ola bilər, ola bilsin ki, olmadı gəlsin burada. Biz səyyar formada gedib yerdə, həm fermerlərə göstərməliyik. Onu indi hesablayırıq da, o paritizən örtüydü, damlamadı, o xərcini ödədi. Nə qədər investisiya qoyulmalıdır, amma onun əvəzində 2-3 qat daha çox məhsul olur. Daha az əziyyət çəkilir, qışlayıb, məşqlər, alağa qalışı, çox beynəşim qarşıdə, effektiv olur. Suyun damlama ilə verilməsi vasitəsində bitkinin kök sistemi normal nəmli ilə təmir olunacaq və gələcəkdə məhsuldarlığın artmasına səbəb. Eyni zamanda ən başlıcası, üzr istəyirəm dönə-dönə, faraş məhsulun yetişdirilməsidir burada. Faraş məhsulun yetişdirilməsi, yəni birinci sort məhsulun əldə olunması əsas şərtlərdən biridir. Əgər məhsuldarlıq birinci sorta malik olan səviyyə artıq olacaqsa, gələcəkdə iqtisadi səmərəlilik yüksək olmasına nail olur və eyni zamanda gələcəkdə növbəti, bu sahədə növbəti əkinin əkilməsi üçün sahənin tez bir zamanda boşaldaraq şumun aparılması. Və yaxud növbəti ildə həmən sahədə pambıq əkiləcəksə, demək, payız dövründə aparılmış şumdan fərqli olaraq digər şumlarda zərər verici və xəstəliklərə qarşı birinci aqrotexniki mübarizə tədbirlərinin həyata keçirilməsinə nail olacaq. Yəni, kimyəvi mübarizədən azad olmaqdan səbəb olaraq iqtisadi səmərəliliyə nail olacaq. Burada. Keçən ölmənin ağzı. İndi problem indi bir nə? Ki, ağrı Kompüter ne zaman? Kompüter ne zaman?
Gradın orada. Yok alam ya. Bir daha, bir daha. Sürət üçün və biz hər şey üçün cənab son zamanlarda bütün bir fərmanlar əmətlər artırılması, pensiyaların artırılması, maddi yardımların artırılması, bu kent artırılması, buradan gəldik ki, onların bir neçə illər sabit etməkli olur ilə son 20 ilə 15 ilə çıxmasız, inşaat edilir, tədris edilir. Ama yine demir olacağı da özellikle bu üçün de tüm fermiyeler için çok semerali, çok keyfiyatlı. Yani biz her hektara 800 manata kadar bu taşları tamamlayalardır. Yani bir buna gelip fermiyeler bilir, bir günde gelip alanı seyretmeye 13 manatı. Ama burada artık alak olmayacak, taz azalacak. Demir bu fermiyeler için göğden düşme bir şey. Bəli, bunun işə belə bütün qarınlarla tədricən, bəli, keçdək. Bəli, biri ikisi əkdi pul tutdu, bizim millət verəndə də görəcək ki, biri pul qazandı, dərhal o da ona meyil edəcək. Bu burnazan qazansınlar. Ola, burada yaxşı. Daha çox fərq, daha az fərq. Az maya, yüksək qazan. Çox sağ olun, cənab. Biz sizə əməyiniz var bu işdə. Cənab prezidentin bu göstərişini paylaşıdır. Son iclasda da baxmış ki, tapışıq da olur ki, biz daha da bu məsələ birdə yürüşmək. Çox sağ olun. Siz yanımızda olsun zaten, yanımızda olsun. Sayın bakanım. Çox sağ olun. Çox sağ olun. Cənab, burada yəni bu tamam həmin ənənəvi qaydada toxum 27 kilo gedir. Bizdə baxmayaraq 23 kilo səfirlər. Gübrə də yəni tövsiyə olunan bizdə də ki 400 kilo, 500 kilo verməlidirlər. Çox təəssüf ki, fermerlərimiz hamısı onu vermir. 200 kilo verirlər. Burada indama normaya uyğun gübrəni verir. Bir burada əlavə izafi xərclər, bu damlama suvarma borusudur, bir də plyonkadır. Aparat böyük bir vəsaitdir. Yəni bu damlama sistemi bir dəfə qurulsa sahədə 10 illərlə, 20 illərlə gedəsidir. Yəni bunun heçiliyi yox. Texnika bahadır bu tərəfdə. Texnika da yox, elə adı o sel kanaldan biraz fərqli ola bilər. Biraz fərqli ola bilər. Bəli. Və 10
2-2 müddətə çəkəcək. Canım abi bir sünni ne diyeyim ki? Yani burada seyretmeyin de pamukçular biri. Burada seyretme. Burada seyretmeye emniyet yok. Bak buradan koyup biz buraya. Küfür 10 santiyede. 10 santiyede düştü. Olur muydu? Bir kömeydi. İnşallah. Zafilan sorsası. Sür, sür. Ona da nefesdir. Açmaqla bərabər toxumu. Yəni ki. Toxumu. Nə yox. Nə yox. Tohumu battırır be. Net var.